Salam hörmətli qanaz vəzlərimiz. Bünə məsimə sazır qəsəbəsində yeni tikilən məktəb, 6 nömrəli məktəbin yanında. Demək, düz yanındadır. Şəxsi tikili. Büstot torpaq sahəsinin üzərində inşa olunmuş. 2 mərtəbəli, 90 kvadrat aşağı, 90 kvadrat yuxarıdır. Onu da xatırladım sizə. Sağda gördüyünüz kimi ağac həkimi üçün gələcəkcə əlavə torpaq sahəsi mövcuddur burada. Burada meyvə ağacı və tənək mövcuddur burada və sol tərəfdə də yəni meyvə ağacları içmək üçün burada Torpaq sahəsi saxlanıb və həyət tam ədtaşla döşənilib. Evimiz çox səliqəli evdir, onu xatırladımsa. Burası da qapıdan girişidir. Bax, buradan da məktəb görsən də, bax görürsüz, bax məktəb bax burada. Məktəblə məsafəsi demək olar ki, hardasa 50-60 metr məsafədədir. Burada həyətin girişində Əliyev mağçu moykasıdır burada və burada sağ tərəfdə isə həyətin sanozeledir ki, onu da mən sizə göstərdim. Bax belə bir sanozeledir həyətin girişində. Və bir də evimizin fasad görünüşünü göstərdim. Siz evimiz bir də xatırladım şəxsi tikili qoşo hörgü möhkəm tikili evimizdir. 2 mərtəbəlidir. Düz aşağı mərtəbəsi remontsuzdur. Yəni həm maşını saxlamaq üçün, və yoxdur ki, kladovka kimi istifadə etmək üçün. Yuxarı mərtəbəsi tamir remontludur. Bir də fasad görünüşünə bax, belə bir fasaddadır. Beyin sağ tərəfinə də keçməyə ola və arxa tərəfinə də keçməyə ola. Birinci növbədə mən sizə evimizin birinci mərtəbəsini tanışdırım. Bax gördüyünüz burası həyatla maşın daxil garajına daxil olur. Və burada sol tərəfdə isə yenə də istəyə görə burada həm kladovka kimi və yaxud da burada iş otağı kimi düzəldə bilərsiniz. Burada da evin də, sağ da sağ tərəfində brand kladovka də bilərsiniz. Onu göstərdim sizə. Burada da bütün kanal sistemi mövcuddur burada. Evin altı gördüyünüz kimi bruslarla, millər bruslarla əvəz olunub ya daha qalındır və penoplastla üzlənib ki, evdə ümiyyətlə polda soyuqluq olmasın. Onu xatırladım sizə. Su çənədi əlavə olaraq burada hidrofordu burada quraşdırılıb. Burda da gəlin yəni, əlavə olaraq moykasıdır ki burda. Yanıqa yəni, sistemlə üçün burda çəkilib ki burda da yerdə yəni, e, e, var. Nədir? Nəsə quşaq tə hazırlıq otağı görülə bilər burda. Suyu, qanası, şığı var burda, qazı var burda. Və burdan da podvalda təzən bir dənə giriş bax burdadır. İşıqlanma sistemi mövcuddur burda. Bu podval da fayans da ilə döşənmədir. Və kombi sistemlə burda mövcuddur ki, istəyirsiniz burda da kombi sistem qoya bilərsiz. Gəldə buradan həyət sahəsini görsən. Bax belə bir gözəl həyət sahəsidir. Evin sağ tərəfində məsafəsi təriz genişdir. Burada kombi sistemlə işlək vəziyyətdədir və evimizin arxa tərəfində də keçmə ev mövcuddur. Burada da deyəndə qlobovka kimi istifadə edirəm. Bəs bu yaxdı nədən istifadə edirsiz? Evin arxa tərəfinə də görsərim ki, pəncərələr birbaşa öz həyətinə baxır. Yəni hasardan məsafəsi 1 metrdən çoxdur ki, az deyil. Və burada da əlavə rol, burada kanal strapu qoyulub ki, burada onu göstərdim. Ümumiyyətlə evin altına su getməsin. Bax, burada da yağış suyu ola da birbaşa buradan kanalizasiyaya gedir. Pəncərlərdə rəşotdan təsir oluntur, dövrə evimiz suaxlıdır. Sənədləri isə birbaşa nataraq aldıq sadqıdır. Evin də torpağın tam mülkiyyət sənədləri var. İpoteka, əgər siz pul ayırıbsa, bu evimizi ipoteka ilə də əldə edə bilərsiniz. Deyə də qatıldım. Evimiz yaşayışlı, şəxsi tikili persə istifadə üçün ikinci olunub burada. 3 sot torpaq sahəsi üzərində 90 kvadrat yuxarı, 90 kvadrat aşağısı dəyimizin. İndi isə evimizin çevəmə tanış edim. Burdan da bir daha görsəniz, bax məktəbimiz bax burdadır. Təzə yeni tikilən məktəb. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərləni birinci növbədə siz tanış ola bilərsiz. Xatırlam, yeni, yeni tikilə məktəbin aşağısında da Araz Market mövcuddur. Ümumiyyətlə burada düz asfaltdan bura, demək olar ki 20 metrədir. Bəxtərlə məsafəsi 60 metrədir. İndi isə evin içərisinə mən daxil edib, bax belə bir evimizin giriş hissəsi mövcuddur. Yuxarı mərtəbə 3 otaq mövcuddur ki, burada koridorda da gördüyünüz kimi kombi sistem seçilib. Sol tərəfdə mətbəxdir. Bu gördüyünüz mətbət mebel də evimiz üçün qalacaq. Burada da kombi sistemli ləvaziyyətdədir. Pəncərəsi birbaşa öz həyətinə baxır. Pəncərə şort qalıb görə qoşa şüynə. Taktiklərdir. Polisa keçmə qaldı. Onda xatırladımsa, bura isə bizim otaqlarımızdan birisidir. Burada da kombi sistemli ləvaziyyətdədir buradan da göstərdim sizə. Evimiz çox səliqəyə saxlanılıb. Evimizin qiyməti isə 85.000 manatda satışa çıxıb. Sözsüz ki, real alıcılarına endirim olunacaq. Burası isə ən böyük bir otaqlardan biridir. Otağıdır. Bax belə bir gözəl qonaq otağıdır. Hündürlüyü də gördüyünüz kimi 3 metrdən çoxdur, yəni az deyil. Bu pəncərəsi də birbaşa həyətə baxır və kombi sistemləki mişləh vəziyyətdədir. Qaz, su, işıq, mərkəzi qaz sistemləri hamısı tam qaydasındadır telefon və optik internet mümkündür burada. Yəni həqiqətən də çox gözəl evdir, onda xatırladınızsa. Bura isə Burası sonuncu otağıdır. Ümumiyyətlə xatırladım ki, 3 dənə otaq yuxarıdadır və aşağıdan da birinci mərtəbədə istifadə edə bilərsiniz. Evimizdə 4 dövrəmə qorşadaşla inşə olunub və 4 dövrəmə su vaxtı, kombi sistemin hər bir otaqda mövcuddur. Evimiz ipoteka yararlıdır. Əgər bank sizə pul ayırıbsa, birbaşa bankla ərzə edə bilərsiniz. Evin hündürlüyü isə xatırladım 3 metrdən. Çoxdur ki, az deyil. Və sonunda sanuz eləməsi tanıtdım. Burası evimizin sanuzelidir. Bax, belə bir gözəl bir sanuzeldir. Burada da kombi sistemə keçirib burda. Moqasa bu, duş alqoyduq, tazıdırlar, hamsı hazır vəziyyətdədir. Yəni beləcə bu evdə gir yaşa bir sözlə. Ətrafı məlumatınızı zəhm vur bilərsiniz. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Yeni satışa çıxan elməlin birinci növbədə siz tanış olun və siz inşallah evə olma insanlar Allah təala belə gözərləb xidmət etsin.